Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz işçinin işə bərpası ilə bağlı, daha doğrusu məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi ilə işçinin işə bərpası ilə bağlıdır. İşçi məhkəmə qətnaməsi ilə işə bərpa olunursa, birinci növbədə işçi işdən çıxarılmamış kimidir. Yəni, işçi işsiz olduğu həmin dövrdə məcbur işə buraxma sayılır. İşçi işə bərpa olunması üçün əmr verilməlidir. İşçinin işdən azad olunması ilə bağlı əvvəlki əmr ləğv olunmalıdır. İşçinin işdən azad olunması ilə bağlı əmək kitabçasında aparılan qeydlərdə əvvəlki əmrin ləğv olunması və etibarsız hesab olunması ilə bağlı qeydlər aparılmalıdır. İşçinin məcburi işə buraxma dövrü üçün əmək haqqısı da verilməlidir. İşçinin yerinə başqa işçi işə götürülübsə, əmək məcəlləsinin 74-cü B bəndinə əsasən xitam verilməlidir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığına qalın.